1992-ci ilin iyunundan 1993-cü ilin payızına qədər hakimiyyətdə olan qüvvələrin qulbəçələri. Araşdırma istəyirsiniz? Buyurun. Biz sizə 1993-cü ilin martında Ağdərə üzərində vurulmuş helikopter barədə kadrlar göstərəcəyik. Suallarımız da olacaq. İlham Ələkbərovla söhbət edəcəyik. Hər bir reportyor İlham Ələkbərov. İlham əlim, biz sizinlə müxtəlif vaxtlarda ən yeni tariximizin çox maraqlı fragmentləri ətrafında danışmışıq. Siz bunu mənə deyəndə mən sözün həqiqi mənasında şoka düşdüm. 28 il bundan qabaq baş vermiş bu hadisə indiyədək mətbuatdan, mediyadan gizlədilib. Mən çox istərdim ki, siz biraz bizə məlumat verəsiniz bu hadisəni lentə aldığınız zaman haqqında, məqam haqqında. Necə oldu siz orada olduğunuz? Təsadüf idim, yoxsa siz hadisə rayona gəlmişdiniz? Biraz geniş məlumat istəyirəm sizdən. Biz dəfələrlə bu studiyada kadrlar göstərmişik. O illərdə 92-93-cü illərdə çəkilən kadrları xalqımıza göstərmişik. Gənclərimiz görsün, xalqımız görsün, o illərdə nələr baş verib. Siz bilirsiniz ki, mən demək olar ki, o illərdə bütün rayonlarda çəkilişlərdə olurdum. Ən çox da demək olar ki, Ağdamda, Ağdərədə, Kəlbəcərdə. El olur ki, deməli, mən Ağdərəyə gələsi oluram. Ağdərədə çəkiliş aparıram. Bu, baş verir, demək, 23-cü, 3-cü ay, mart ayıydı, 1993-cü ildə. Sizin yadınızdadırsa, mən sizə kadrlar təqdim etmişdim. Həmin günü, demək olar ki, mən çəkiliş aparıram və mən yerləşirdim Ağdərədə polis idarəsi var. Polis idarəsində orada Cəmal müəllim adında bir şəxs var idi, polis rəisi idi. Onun kabinetində oturmuşdum. Birdən səslər eşitdim, top səsləri, mərmilər səsi eşitdim ki, atılır, şəhərə atılır. Tez mən kamera götürdüm, çıxdım çölə. Həmin gün yadınızdadırsa bizim iki nəfər orada hərbiçimiz yaralanır və mən onlara o vaxt canlı çəkmişdim. Avtomatları görürsünüz. Və bu çəkilişdən 2 saat sonra demək olar ki, bu bizim helikopter vurulur, bu baş verir. Bu bizim helikopter idi? Bu bizim helikopter idi. Mən Camalla bir yerdə polis idarəsinin rəisi ilə bir yerdə həmin yerə tez qaçası oluruz. Mən demək olar ki, çatdırıram özümü. Mən artıq ora çatanda helikopter vurulmuşdu və yanılan vəziyyətdə mən onu çəkirəm. Və onun yanında insanları, hansı ki, hərbiçilərimizi görürəm. Bu hərbiçilərə artıq mən onlarla müsahibə götürməyə başlayıram. Helikopteri çəkirəm onun yanan qanadlarını, yəni nə baş verib tam anlamaq istəyirdim. Mən orada, deməli, çəkiliş apararkən o helikopterə hansı ki minməli idi, Vəliyev, Füzuli... Çəkiliş aparmağa başlayarkən rahat oldu çəkiliş? Bir problem yaratmadılar? Xeyr, çəkiliş rahat oldu, heç bir problem yox idi. Və mən orada o helikopterə, hansı ki pilotlardan biri də minməli idi, Vəliyev, Füzuli. O tərtərdən Ağdərəyə gec gəlir, çatdırmır helikopterə minməyə. Ona görə o orada mənə müsahibə verir, mənə müsahibə verir. Və orada o əskərlərlə bir yerdə. Mən ondan soruşuram, bu necə oldu, necə baş verdi. Çünki mən görürəm, artıq da orada məndə bir çəkiliş var ki, mən LOPS deyilən bir hündürlük, yüksəklik vardı oradan. Oradan dəfələrlə Ağdərə vurulurdu. Mən soruşuram ki, çəkiliş apararkən təsadüf və məndə kameraya elə bir çəkiliş düşür ki, mən deyirəm, kaş biz çatdırsaydıq, tez xəbər verərdik. Amma mən çatdıra bilmirəm, artıq helikopter vurulur və o helikopterdə 3 nəfər pilot olub. O pilotlar bilmədim, sağdılar, çünki orada bəzi çıxışlar oldu ki, hansısa pilotlardan biri paraşütlə tullanmaq istəyib və o paraşütlə açılmayıb. Orada qan izləri var. Yəni, bilirsiniz, mənə çox maraqlıdır. Biz illərlə, o illərdə çəkilişlər aparmışıq. Biz hansı vəziyyətdə çəkilişlər edirdik? Səngərlərdə yatırdıq saatlarla, aylarla qalırdıq o səngərlərdə. Yəni, bizim çəkdiyimiz o kadrları göstərmirdilər, göstərmək istəmirdilər. Bu niyə göstərmədilər? Mən bugünə qədər özümdə bir cavab tapa bilmirəm ki, biz niyə, axı bu bizim helikopteriydi. Bu erməni helikopter deyildi axı. Bu bizim helikopterdir. Onun içində ki, bizim pilotlardır. Yəni, siz cəhd göstərdiniz ki, onu göstərəsiniz? Mən cəhd göstərdim. Mən Bakıya göndərdim. Həmən günü mən o kaseti, o çəkilişi Bakıya göndərdim. O vaxt Azərbaycan televiziyasının sədri Məmməd İsmail idi.
Mənim onunla telefon danışığımda oldu. Dedim, xahiş edirəm bu helikopteri göstərin. Yəni, nə baş verib, niyə bu baş verdi? Və sizə bir şey də xatırladım ki, Şahin mənim. Orada ondan 2-3 gün qabaq bir helikopter də vurulub. Onu həmən pilot deyir. Amma aha, biz o çəkiliş yoxdur. Onu o pilot danışır ki, bir helikopter, ad familiyasını da deyir orada. Deməli, biz danışırıq indi ikinci helikopterdən. Biri vurulub, bu ikinci. Bəli, biri vurulub, ikincini mən artıq çəkmişəm. Sadəcə olaraq, niyə göstərmirdik? Mən gəldim, studiyada gəldim. Mən o kadrları təqdim elədim. Məhəmməd İsmailin kabinetində oldum. Dedim, niyə göstərmək istəmişsiniz? Nəyə görədir? Səbəb kimdir? Müdafiə nazirimi qoymur. Nəyə görə baş verilənləri gizlətməliyik? Niyə gizlədirsiniz? Mən dedilər, sən öz işinlə məşğul, sənə heç kəs icazə vermir. Sən nə çəkimsən, onu biz bilərik, nəyə göstərmək lazım. Yəni, bu sadəcə o deyir ki, o illərdə bizim çəkdiyimiz kadrlar hamısı qalırdı. Yəni, o illərdə döyüşən, bütün o döyüşçülərin qarşısında mən həmişə demişəm, başa yerəm, onlar mənim üçün qəhrəmandılar. Sadəcə olaraq, o illərdə doğrudan vahid komandanlıq yox idi. Bilirsiniz, insanlar, döyüşçülər bilmirdilər ki, kim, necə döyüşsünlər. Yəni, düzgün informasiya verilmirdi. Dəfələrlə olub ki, döyüşçülər orada mühasirəyə düşüblər. Yəni, adlarla saymaq olar. İstər Çıldıranda, istər Kasabetdə, istər... Bəli, yəni, çox yerlər çəkə bilərik və biz onları faktlarla göstərə bilərik. Dəfələrlə mən, hörmətli cənab prezidentin çıxışlarına mən fikir verirəm, qulaq asıram. Onun demək olar ki, cənab prezidentin bütün çıxışlarının cavabı var. Kasetlərlə, faktlarla biz göstərə bilərik. Hansı çıxışına baxsaq, o kadrların cavabı var. Və biz o kadrları çıxartmamışıq. İnanın, bugünə qədər 370 video kaset çəkilibsə, o kadrlardan biz bəlkə hansısa bir 10% istifadə edə bilmişik. Yəni, 90%-ə qədər göstərməmişik. Və belə bir o illərdə belə bir şeylər baş verirdi ki, inanın, çəkilişlərə mən gedəndə Nazir müəllim vardı Azərbaycan televiziyasından. Deyirdim, Nazir müəllim, biz çəkiliş eləyək də, müsahibə götürək. O evlərində o əskərlərin ataları, anaları, yoldaşları, övladları baxırlar axı, görsünlər, yəni xoş abava yaradaq ki, bu görsünlər onların övladları necə döyüşür, necədir hər şey. Qoymurdular, göstərmək istəmirdilər. Qabaçadan mənə deyirdilər ki, biz bunu ASTV üçün çəkirik. Biz olmaz, icazə vermirdilər. Əskərləri öyrədirdilər. Qaranlıq qalan nəyə görə biz bu helikopterin vurulmasını gizlətdik və ondan öncə vurulan helikopteri gizlətdik. Yəni, biz niyə hər baş verən şeylə, o illərdə bizə xeyrimizə ola biləcək şeyləri gizlətirdik? Nəyə görə? Bunu niyə qaranlıq, mənə çox qaranlıqdır. Yəni, niyə açmırdıq, niyə gizlətirdik? Mən bunu bilmək istəyirəm, başqa heç nə istəməz. Bu sualları tək sən vermirsən. Mənim də verəcəyim suallar var. Və bu sualları biz tez-tez verəcəyik. Çünki bugün Azərbaycanda qüvvələr var ki, az da olsa, bir ovuc da olsa, var ki, onlar noyabr ayının 30-unda qəzaya uğrayan helikopter ətrafında əməlli başlı spekulyasiya başlayıblar. Mən indi yaranmış fürsətini istifadə edib, əvvəla həmin o dırnaqarası qəhrəmanları efir qarşısına dəvət edirəm. Sənə isə təşəkkür edirəm növbəti qiymətli kadrlarla bizi təmin etdiyinə görə. Belə, deməli, biz indi sizi hadisə rayona dəvət edirik. Burada həm şahidlər var, həm qadrlar var. Mən özüm də böyük məmuriyyətlə bu qadrlara baxmaq istəyirəm. Mən sonra o yanda düşdüm. Vertolyot vurulmağına... Qaça qaça gəldi, mən pis elədim ki, vurmadım. Oturan yerdə biləm, burada 100 dəfə gülləm adəyək, yalnız siz niyə hər hansı bir söz danışırsınız? Partlaya bilər ya bu, gəlin. Yox, oraya hamısı qutarıb, hamısı qutarıb, nursu, oraya içi doldu nursu. Vertolyot gəldi, bax o istiqamətdə təxminən buradan 1-200 metr aralı vurdular. Dünən həmək kim, dünən attı. Vura bildi vertolyot onlardan. Nə təri? Vura bildi onların. Pozisiyanı vurdu. Attı, hə, çox attı. Sonra bəri gələndə elə bil ki, bu istiqamətdə gedəndə vurdular. Bilməziz haradan vurdular, yuxarıdan, Globus tərəfdən. Hə, Globus, Globusdan, hə. Orada vurdular, gəldi belə fırlandı, bir qrup. Sonra baş üstə belə düşdü. Yox, bunların üçü də yox var. Vertolyot vurulandan, birinci vertolyotdan dediyi şey saldıq, düş, turlan. Alçaq olanda turlanmaq olur. O biri paraşütdür hanı bəs. Qardaş, turlanı bunlar saldılar. Bilinmir. Biz mən də o biri vertolyotda uçanda biri mənəm, qardaş. İki nəfərimdən gördüm düşdüyünü. Bir dəqiqə, gəldik bura, pozisiyaya girəndə komandir dedi ki, çox
Yatına girmiş. Bəli, mən özüm də bunda uçanı bir də mənəm. Burası büyün zamin oldu, dəyişdik dünən. Mən bugün Bakıya getməli idim. Gəldik bura faziyaya girəndə komandir dedi ki, normalini işləyin. Biz də mən də komandirlə balaca vertolyotdə bunları gözləyirik ki, necə işləmək o yan bu yan. Vertolyot, birinci vertolyot vurdu, çıxdı. İkinci vertolyot vuranda bu həmin bu oğlanın adı İqırdı, komandir vertolyot. Vertolyot göydə bir quruq belə fırlandı. Komandir çığırdı, İqır normalini özünü düzgün apar ginə vertolyotu oturdu. Ondan sonra vertolyot bu şalbanı yanına biz aşağıda belə yenəndə daha biz görmədik. Buradan ki tüsgül qalxanda komandir mənə apardı, düşür dağ dərədə, dedi oradan diginə vay, niyə bir dənə BTR-dən, tankdan gəlsin, xətiyə bu oranı kırkırvat eləsin, biz uşaqları ya yanıqdı, meydidi, sağdı, götürək. Mən də qaçdım ora, elə tank BMP olmadı, uşaqların pozisiyada. Bunlar piyada qaçırdı, bunların da ancaq qaçdım, gəldim bura ki, vertolyot bu, mən bu sifətdə çatdım, belə bu halda gördüm. Yoldaşlar deyir ki, bir nəfər oradan güya vertolyot yerə yenəndə düşüb qaçıb, adlayıb o yana. Mən iki nəfər gördüm o yanda. İkisi fax görsənməyib. Mən də oradan bıraq izləri var da orada. Ayaq izləri də suda var. İkisi qaçıb. Ayaq izləri var suda. Hə, demə deyək, suyun qırağında var ayaq izləri. Biri 100% qaçıb. Biri 100% çıxıb qaçıb. İkisi nəsə bilmir. Orada qan da var, elə. Vertolyotda olub, hə bu? Hə, bu vertolyotda olub. Pekanlısın şeyler. Bir yeşikli olmalıdır, üç tane koyuyoruz. Yo, onda yok burada. İki tane de yeşik var, yanık da onlar. Bir sözden onda sağdılar da. Ha? Hele bilmek olmaz. Belki biri, sıfak çıkmağa biri diye. Üç tane el bir tane, bir çökeyin de onu da vurmaz. Suallar çoxdur, hələli birini verirəm. Niyə o hadisədən keçən 28 ildə bir dəfə də bu barədə məlumat verməmişsiniz, qrup başlılar? Niyə araşdırma aparmadınız? Hanı qara qutunuz bəs? Nə məqsədlə gizlətmişsiniz o boyda helikopter qəzasını? Suallarımızın davamını və əlimizdə olan cavabları növbəti görüşlərə saxlayaq. Paşinyanın prezidentliyini arzulayan Sevinc Osman qızı. Nə əcəb bu mövzu barədə dərdləşmirsiniz Fəhmən Acıyevlə? İsa Sadıqovla, Əli Kərimli ilə. Siz axı onlara bizdən bir helikopter yaxınsınız. Axı helikopter mövzularının Agata Kristisisiniz.